إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Həmçinin sual verilir ki, evdar qadınlar necə sədəqə, zəkat versinlər? Zəkat odur ki, insana artıq o nisab, miqdar çatdıqdan sonra vacib olur. Əgər o qədər imkanı yoxdursa, zəkat vacib olmur. Amma sədəqə isə olandan, özündə olandan verməsi sədəqə sayılır. Hətta bir çox hədislərdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yəni bir qadın hətta qoyunun ayağını, dırnağını, hətta hədisə gəlir ki, dırnağını belə sədəqə verməyi aşağı görməsin. Hansı ki, onu suya batırır, suda onu bişirir və onu sədəqə verməyi aşağı ola bilər. Yəni, insanın gözündə aşağı olsun. Yəni, onun savabı böyük olsun. Hətta başqa hədisdə xurmanın yarısını, demir bir xurma, xurmanın yarısını belə sədəqə verərək cəhənnəmdən özünüzü qoruyun. Xurmanın yarısını. Yəni, bu da onu bildirir ki, bəzən insan, bundan ona nə olacaq? Belə yanaşır. Sən elə yanaşma. Hər bir, hətta da Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, suyun başındasan, bulağın başında və oradan suyu əyib tökməyində belə sədəqədir. Yəni, bəzən burada böyük bir şeydir, mən ondan çəkinirəm, yəni belə bir şeylə yaxın getmir. Amma insan bilməlidir ki, ola bilər o kiçik bir əməl, gözündə görsənən kiçik bir əməl sayəsində insan qorunsun. Necə ki, bir hədisdə Aişə radiyallahu anhə deyir ki, yəni bir qadın yəni iki körpəsi ilə gəlir, iki qızı ilə gəlir, bir şey istəyir, yemək üçün bir şeylər istəyir. Və Aişə radiyallahu anhə deyir ki, evdə deyir, üç xurmadan başqa işinə tapmadım. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm evində üç xurma var idi. Olan elə o idi. Deyir, onlar hər birinə, uşaqlara, bir anasına xurmanı verdim. Bir-bir, hərəsinə bir-bir. Uşaqlar yedilər və ana deyir, yemək istədiyi zaman onlar istədilər, onu da istədilər. Və deyir, ana deyir, o xurmanı yarı bölərək hərəsinə bir yarısını verdi. Və Aişə radiyallahu anhə bu haldan təəccüblənir. Təəccüblənir və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, sən deyir, ondan təəccüblənirsən. Deyir, Allah-u Teala onunla o əməlinə görə cənnəti ona vacib etdi. Başqa rəvayətdə isə cəhənnəmdən qorudu. Yəni, belə baxanda xurmanın yarısı. Bir dənə xurmanı yarı bölərək öz evladına verdiyi üçün Allah-u Teala cənnəti yəni ona vacib. Ona görə heç vaxt insan yaxşı əməlləri aşağı görməsin. Deməsin ki, bu belə aşağı əməldir. Burada nə var ki? Mən əsas böyük əməllər axtarıram, böyük savab olan. İnsan böyük savabı olanlar da etsin və eyni zamanda belə bir əməllər qarşısına çıxdığı zaman bunlardan da yan keçməsin.